Reala baxırsınız, biz hazırda Binəqədi rayonu Xocasən qəsəbəsi ərazisindəyik. Burada Aidiyə İctimai Birliyi və Ekoloji və Təbii Sərvətlər Nazirliyinin birgə təşkilatçılığı ilə Ümum Respublika Yaşıllaşdırma Marafonu həyata keçirilir və marafonda İqtisadiyyat Nazirliyinin əməkdaşları, eyni zamanda İqtisadiyyat Naziri Mikail Cabbarov və Ekoloji və Təbii Sərvətlər Nazirliyinin və eyni zamanda Ekoloji və Təbii Sərvətlər Naziri Mikail Cabbarov ağac əkir və hazırda siz kadrlarda həmin anları görürsünüz. Mən istərdim elə özlərinə də yaxınlaşım. Mikail müəllim, yorulmayasınız? Çox sağ olun. Necədir ümumi durum? Ümumi durum əla. Sizin fikrinizcə aprelin 24-ü belə gözəl bir tədbirdə ümumi durum necə ola bilər? Təşəkkür edirəm. Təşəkkür edirəm. Var olasınız. Muxtar müəllim, elə sizdən də ümumi təəssüratlarınızı soruşardıq. Buyur. Birincisi sağ olsun ki, o qədər bugün artıq ikinci aksiyamızdır. Səhər-səhər birinci Dövlət Turizm Agentliyinə, indi İqtisadiyyat Nazirliyinə çox sağ olsunlar ki, qoşulurlar. Çox yaxşı bir işdir və bizim də böyük bir proqramımız Abşeron Yarımadası və digər bizim ərazilərimizi yaşıl edək. Ona görə hər bir qoşulana çox sağ ol deyirik. Çox sağ olasınız. Uğurlar. Təşəkkür edirəm, yorulmayasınız. Qeyd edək ki, bizimlə canlı bağlantıda həm söhbət olan şəxslər İqtisadiyyat Naziri Mikail Cabbarov və Ekoloji və Təbii Sərvətlər Naziri Muxtar Babayev idi. Onlar Binəqədi rayonu Xocasən qəsəbəsi adlanan ərazidə ağac əkdilər. Qeyd edək ki, bu ağac əkmə aksiyası Aidiyə İctimai Birliyi və Ekoloji və Təbii Sərvətlər Nazirliyinin birgə təşəbbüsü ilə həyata keçirilir. Əsas məqsəd yaşıllığı qorumaq və yaşıllığa verilən qiyməti göz önünə sərgiləməkdir. Ərazi çox böyükdür və əkilən ağacların sayı isə olduqca çoxdur və bunlar da bir məsələni diqqət önünə çəkir. Qeyd edək ki, bundan əvvəl də bir neçə ağac əkmə aksiyası həyata keçirilmişdi. Bu isə həmin ağac əkmə aksiyalarından biridir. Realı izləməkdə davam edin.